Salam əziz izləyicilər. Bu gün sizlərə Labor LL130 kilit modelinin çevrilməsini, yəni sağ tərəfdən sol tərəfə keçirilməsini göstərəcəyik. Hal-hazırda kilit qarşılığına görə sağ əllə çölə açılan formadadır. Bunu sağ əl içəri açılan varianta keçirəcəyik. Bunun üçün kilidi fırlatmaq lazımdır. Lakin bu halda qol tərs açıldığı üçün daxili mexanizmanı da fırlatmaq gərəkdir. Bunun üçün ilk olaraq karkasdakı şuruplar açılmalıdır. Daha sonra qolun üzərindəki altıbucaqlı vidalar xüsusi açar vasitəsilə açılmalıdır. Korpusun bir hissəsini ayırdıqdan sonra mexanizm üzərindəki şurupları açırıq. Sonra mexanizmi fırladırıq və bareli açırıq. Ən sonda isə kilidin dilini əks istiqamətə dəyişdirib yerinə bərkidik. Mexanizmi korpusa qaytarırıq və açdığımız bütün şurupları və hissələri yerinə bağlayırıq. Və budur, kilidimiz artıq sağ əllə içəri açılan varianta çevrildi.